Əgər siz düşünürsünüzsə ki, restoran üçün sayt hazırlayıb pul qazanmaq üçün mütləq developer olmalısınız, dizayner olmalısınız, illərlə kod yazmalısınız, bu video məhz o fikri dəyişmək üçündür. Burada sizə kod dərsi keçmirəm. Əsas məsələ kodun hər sətrini bilmək deyil. Əsas məsələ AI-yi düzgün idarə edib real biznes üçün faydalı nəticə çıxarmaqdır. Bu videoda Narva adlı restoran nümunəsini göstərəcəyik ki, sıfırdan necə material toplanır, AI-yə necə düzgün tapşırıq verilir, nəticə necə yoxlanılır və bu iş kiçik bizneslərə necə xidmət kimi təklif oluna bilər. Yəni, sual budur. Mən developer deyiləmsə, yenə də belə bir xidmət hazırlaya bilərəm? Cavab bəli, əgər workflow-nu düzgün qurursunuzsa. Bir çox kiçik biznesdə eyni problem var. Instagram səhifəsi var, şəkillər var, müştərilər var, amma normal sayt yoxdur. Müştəri menunu tapmaq istəyir, ünvanı görmək istəyir, rezervasiya etmək istəyir. Amma məlumat storylərdə, postlarda və DM-lərdə dağınıq qalır. Bu biznes üçün real problemdir. Çünki müştəri nə qədər çox axtarırsa, qərar vermək bir o qədər çətinləşir. Bizim fürsətimiz də buradadır. Biz biznesə, mən kod yazıram demirik. Biz deyirik ki, mən sizin məlumatınızı daha aydın, daha professional və müştəri üçün daha rahat formada təqdim edə bilərəm. Çox adam AI ilə sayt hazırlamaq istəyəndə sadəcə bunu yazır. Mənə restoran üçün sayt yarat. Sonra nəticə generik görünür. Eyni dizayn, eyni bölmələr, eyni his. Sanki hər restorana uyğun, amma heç bir restorana xüsusi deyil. Burada problem çox vaxt AI-da deyil. Problem tapşırığın boş olmağındadır. AI restoranın adını, kimliyini, müştərisini, yeməklərini, məqsədini və vizual istiqamətini bilmirsə, necə professional nəticə versin? Ona görə bizim yanaşmamız fərqlidir. Əvvəlcə AI üçün düzgün material hazırlayırıq. Bu videoda əsas fokus kod deyil, əsas fokus prosesdir. Workflow belədir. Əvvəl biznes problemini başa düşürük, sonra restoran materiallarını hazırlayırıq. Daha sonra AI üçün keyfiyyətli qaydalar hazırlayırıq. ChatGPT ilə plan qururuq, Codex ilə işi görürük. Sonda nəticəni audit edib biznesə təqdim edilə bilən hala gətiririk. Bu mərhələlərə baxanda görürsünüz ki, ən vacib iş kod yazmaq deyil, ən vacib iş AI-yə nə istədiyinizi və hansı keyfiyyətdə istədiyinizi düzgün izah eləməkdir. Developer olmasanız belə siz bu prosesi idarə edə bilərsiniz. Sual verirsiniz, material verirsiniz, nəticəni yoxlayırsınız və düzəliş etdirirsiniz. İndi Narva üçün materiallara baxaq. Burada restoran haqqında brief, logo və menyuda istifadə edə biləcəyimiz yemək şəkilləri var. Bu fayllar sadəcə dekor deyil, bunlar AI üçün yaddaşdır. Logo brendi göstərir, yemək şəkilləri saytı real eləyir. Restoran brief isə AI-ya restoranın kim olduğunu, necə görünməli olduğunu və müştəriyə nə deməli olduğunu izah edir. Əgər siz real biznesə xidmət təklif eləmək istəyirsinizsə, birinci bacarıq budur. Biznes haqqında düzgün məlumat toplamaq. Kod bilməsəniz də yaxşı sual verə bilərsiniz. Biznesin nə satdığını, müştərinin nə axtardığını və saytda hansı məlumatların vacib olduğunu başa düşə bilərsiniz. Burada ikinci vacib addım gəlir. Keyfiyyət qaydaları. Biz AI-yə yalnız sayt hazırla demirik. Biz ona bu qaydalara uyğun sayt hazırla deyirik. Məsələn, UI/UX qaydaları faylında yazırıq ki, İlk ekranda restoranın nə olduğu aydın görünməlidir. Menyu rahat oxunmalıdır. Rezervasiya düyməsi itməməlidir. Mobil görünüş qarşılanmalıdır. Frontend qaydaları faylı dizaynın səliqəli, responsiv və oxunaqlı qalmasına kömək eləyir. Backend qaydaları isə texniki hissəni tam izah etməsək də, kodeksin işi daha səliqəli qurulmasına istiqamət verir. Sizin burada developer olmağınız lazım deyil. Siz sadəcə AI-yə keyfiyyət standartı verirsiniz. Bu nəticəni sadə demodan müştəriyə göstərə bilən iş səviyyəsinə yaxınlaşdırır. İndi bu materialları ChatGPT-yə veririk. Burada məqsəd ChatGPT-dən uzun-uzadı kod almaq deyil. Məqsəd plan almaqdır. Ona deyirik, əlimdə Narva restoranı üçün materiallar var, keyfiyyət qaydaları da var. Mən bu restoran üçün professional sayt hazırlamaq istəyirəm. Mənə hansı bölmələr lazımdır, hansı ardıcıllıqla işləməliyəm və kodeksə nə deməliyəm? ChatGPT burada müəllim kimi yox, layihə meneceri kimi işləyir. O işi hissələrə bölür və növbəti addımı aydınlaşdırır. Belə olanda siz ekrana baxıb, indi nə etməliyəm deyə donub qalmırsınız. Qarşınızda yol xəritəsi olur. Plan hazır olandan sonra biz keçirik Codexə. Codex burada sizin yerinizə layihə fayllarını oxuyan, dəyişən və nəticə çıxaran kodinq agentdir. Amma siz kodun içində itib batmalı deyilsiniz. Siz ona aydın tapşırıq verirsiniz, Narva materiallarını oxu, keyfiyyət qaydalarını nəzərə al, restoran üçün model və mobil uyğun sayt hazırla. Əsas məqam budur. Kodeksə bir dəfə hazırla deyib gözləmək kifayət deyil. Siz əvvəl analiz etdirirsiniz, sonra implement etdirirsiniz, sonra nəticəni yoxlatdırırsınız. Bu developer kimi kod yazmaqdan çox düzgün rəhbərlik etməyə bənzəyir. Siz işi idarə edirsiniz, AI isə icra edir. Codex saytı quranda iş bitmir. Bu sadəcə ilk versiyadır. İndi özümüzə çox sadə suallar veririk. İlk baxışda restoranın nə olduğu aydındırmı? Menyu rahat görünürmü? Logo düzgün istifadə olunubmu? Mobil ekranda hər şey səliqəlidirmi? Rezervasiya və əlaqə yolu görünürmü?
Bu suallar üçün dizayner olmağa ehtiyac yoxdur. Siz istifadəçi kimi baxırsınız. Mən bu sayta girsəydim, restoran haqqında qərar verə bilərdim. Əgər cavab zəifdirsə, bu pis xəbər deyil. Bu növbəti promptdur. Kodeksə deyirik ki, bu hissəni düzəlt, bu sitiyanı gücləndir, bu bölməni daha aydın et. Professional nəticə bir cavabdan yox, yoxlama düzəliş dövründən çıxır. Sonda əlimizdə sadəcə AI ilə hazırlanmış sayt olmur. Əlimizdə biznesin problemini həll edən təqdimat olur. Menü bir yerdədir, əlaqə məlumatı aydındır, restoranın kimliyi görünür, rezervasiya yolu daha rahatdır. Biznes buna görə pul edə bilər, çünki o texnologiyaya yox, nəticəyə pul verir. Siz də özünüzü kod yazan adam kimi təqdim etməyə məcbur deyilsiniz. Siz deyə bilərsiniz, mən sizin biznes məlumatlarınızı daha professional onlayn təqdimata çevirə bilərəm. Bu daha başa düşülən, daha satıla bilən və yeni başlayan biri üçün daha real təklifdir. Bu xidməti biznesə təklif edəndə texniki sözlərlə başlamayın. Belə deyə bilərsiniz ki, sizin Instagram səhifəniz var, amma müştəri menyunu, ünvanı, əlaqə məlumatlarını rahat tapa bilmir. Mən sizin üçün mobil uyğun, aydın və professional sayt hazırlayıb bütün əsas məlumatları bir yerə toplaya bilərəm. Bu cümlədə Java yoxdur, database yoxdur, mürəkkəb texniki izah yoxdur. Sadə problem var və sadə nəticə var. Başlamaq üçün sizə böyük komanda lazım deyil, developer lazım deyil, dizayner lazım deyil. Düzgün material, AI alətləri, yaxşı suallar və nəticəni yoxlamaq səbri varsa, ilk real xidməti hazırlamaq üçün kifayətsiz. Bu videonun əsas dərsi budur. AI ilə pul qazanmaq üçün hər şeyi özünüz kodlamağı bilməyiniz şərt deyil. Əsas bacarıq AI real problemə yönləndirməkdir. Bu gün Narva nümunəsində gördük ki, problemi seçdik, material topladıq, keyfiyyət qaydaları hazırladıq, ChatGPT ilə plan qurduq, kodeks ilə nəticə çıxardıq və audit ilə işi daha professional hala gətirdik. Eyni workflow-da restoran, kafe, salon, kurs, klinika və başqa kiçik bizneslər üçün də istifadə etmək olar. Bu cür AI ilə real xidmət hazırlama workflow-larını öyrənmək istəyirsinizsə, kanala abunə olun. Növbəti videolarda başqa nümunələri də addım-addım quracağıq.